lekin uch i rivoyatda bayon qilib o'tayotdi bu bir yuz ellik to'qqizinchi numrli hadisda imom buxoriy alayh bizga abdul aziz ibn abdulloh al uvaysi degan odam hadis so'zlab bergan edi dedi bu kishi imom buxoriy rahmatullohalynii buyuk ustozlaridan e, bu kishiniki tarjimali boshda e, kitobi ilmda o'tib bo'lgan e, bu zot deydida endi Bana İbrahim ibn Sa'd diyen kişi hadis sözlep bergen idi de. İbrahim ibn Sa'd ikesek bu kişi Abdurrahman ibn Avf'nin ki çevril nevrlerden bulduğun kişi. Bu kişinin tercüme adımı iman bab bölümlerde ötken. Bu kişi deydi hem de bana ya ki bu kişi deydi i̇bn rivayet kılatılıyor. i̇bn Şehab Buxiston tarjimasını ko'p qatdim, o'pti bo'g'oy. Muhammad ibn Muslim ibn Shihob az-Zuhri. Ani Umayyidlər davridagi eng buyuk katta alloma salihlardı. Bu kishi Ato ibn Yazid degan kishidir. Ato ibn Yazid bu kishi mo tabiindin. Qibliga tariqqa vaqtida o'zini qilmastiq degan bobda bu kishining tarjiması o'tgan. bu kishda amda hamron degan kishi ais rivoyat qilyotidi chunki hamron degan kishi bu odamga dappagan ekan bu hamron usmon roziyallohu anhuniki xizmatchisi ozodgir desa hamrona monaqi an mon daa donlsako Əslə bulağın kilib çıxışı Halid ibn Valid İraqni fətih qığı vaxtda İraqda şu əskərlərin məsumollarınki qoluğ çıxan əsirlərinki balıları özü kiçik əsirdə əsir dəyişki boldanda. Nəət aqlıq zərək balı keçənligini eşqidən Halid ibn Valid bu balanı dərhal Osman ibn Affan'ın qışığı əhətv etdi. Evet, evet,

ешқандай бір кісі еп баққан емес пақат мыш әзірт османға бұл пәзелет несіп болған әзірт осман пайғамбарымызге ке аммысы әруа деген бір аммысы болған шу аялының балысы болады пайғамбар салаллаху алейхи уассаламнікі ішкі қыздың ағашқа ішкі нұрының егісі деп зуннурайн деп аталған Умм Кусум Барука яразылла анхала. Пайғамбар алейхи сатулламдан 146 дана хадис риwayat қылған. Хиджрия 35-ші жылғы şu şu байтлада деген кісінің ке. Бевосатта қорал сельіш арқылық пышақлап өлтірілген. Бұ халифілерді өлтірілген 2 бір şəхс həзрәт Өмірдан қалса

ғинаят пұлпәздікке толған мой мен бұ адам м депші өзіңке хилафет мезгілдерде басқышларда бір қашып су әкеліңлар деп шақырыпты да қолыға үш қыттым сунада янтоқ қылып құйып қолын үш қыттым жүйіптім де жүйіп болғаныңызды оң қолын қашыға тықыпты хазірті осман разиаллаху андын ағзын чайқап андын бұрынны чайқап özünə üç qədəm yol, iki qolunə Jeynek ilə üç qədəm yol, beşiği məsiq qılıb. Ondan iki putunu üç qədəm məşqulən yol mındaq deydi də hazır Osmanlılar. Peyğəmbər əsətoslam eyni vaxtda mındaq deyi. Kim mənim məşi tərtimdə tərətni orsa, ondan iki kət namaz oxusa deydi. Bu namazla öz nəfsigə söz demisə deydi. Bunu ulemala xl mukhl tafsirlendi begen yani Xiyal mısa xiyalını kumsa diye dunyavi xiylanını kumsa şahsi xiylanını kumsa naht iklassxushulen uksa dedi u adam num ötmişti ki bütün günahları maqfaratkulan doğtigen edidi dedi demek biz bu adisten en vakti ki ...Peygamber begenber sert olsam di ki izler aynen kögem bittik yetküz işte naht begt yarisman mana Hazreti Osman peygamberlər İslamdakı ağan tərbətni aynən Fısqətimdən Fısqətimdən yub əzallərini yuğa yərlərinə aid pakiz bir xil ixtlasdan yub peyğəmbərimizin şü peytidlədə nimləndi deyiləkdim əskert içilə birgə peyğəmbər şəhr-i İslamdakı izlərini əmini meydanda kösürəvatdı. Amma ölümlər bu hədisdəki öz nəfsidə şü şirkat namazda öz nəfsigə gəp qınmaydı deyilən hədisni Ə, xil mi xil, ə, çənçilədi boğun. Bir qism ulamalar bunudun məqsəd aş namazı xushu ilə nam uquş. Xiyalğa dünyanın açqanda işlərini əkkənməsli deyə qarqan bolsunmu? Amma o dünyəvi xiyallarınki kalımızğa kilishi təbii. Hər qanda insan bunodun qutulğul olmaydı. Amma şu dünyəvi xiyal kəgən zamatlâm şu xiyalğa biqşib özümüzün xeyalını o kəlgən xeyal qoyub görməy, dərhal şühed üzüb toxlab, özümüzün nəfsini, qəlbini yəni ixtlasla namazğa yandırub əkələş. deyib məndə düşən deyin. Mən bunu həqiqi ixtlas milləniki şey deyə qoyuram. Bir qism ulamalar bunun da məqsəd riyakarlıq, mağrurluq, özün ibadətindən bir xil fəxrləndiyin öz nəfsindən bir xil təəccüblük xiyalda bolduğun əvallardan yaraq buluşdu məqsəd qığan deyib qarığan. Bumu bir məna, bumu toğuramda. Demək insanın nəfsigə məşta xiyalla dünyəvi izla kəgən zimatlar, xiyalımızı şunun kəndin kətmək dərhal üzüb təşləbləm özümüznə qaytırıp əkəgə ək vaxtımızdan xudanın öz ürğə. Yəni məşu adresə düşüncəyə düşül bular inşallah. imom buxariy rahmatulloh alayh bir yuz oltmishinchi numrlik bu hadisda yuqori hadisga agashmi qilib buni qo'llaydigan yuqori hadisbilan munasii bo'lғаn t hadисni keli turib ibrohim degan кіshidеn rivoyat qilibdi да bu бvаста ұстаз емес баяы хадиске ибрахим и а деген абдрахмандл имам бұхаридің emas bu yerda lekin жұқары хадисті Küşlendiriş için bu hadisin bir adı ekli batı İbrahim diyen kişinin rivayet kılınıp bu adam dedi. Salih ibn Kaysan diyen adam mundak diyen idi. dep nakli. Salih ibn Kaysan'la tercümali Yeraklı'nın iki kısısı da e, Salih ibn Kaysan dedi. İbn Şihab mundak diyen idi. Demiş Lakin Urva Humranın mandaq hadis rivayet qılan. Bu Urva bin Zubeyr Osman razıallahu anhu Tahret ağa vaqtıda. Mə iş keçisinki, isnadda bir qısqarlıq bir iş var. Əbəscə desə İbrahim ibn Said Muhammed ibn Şihab'dan birbaşa rivayet qılan olsa, meydana avu Salih ibn Kaysan deyilən kişi arxlıq rivayet qılıbətə. Vasitəlik Muhammed ibn Şihab'dır. ziyorat rivoyat qilganbaiki ato ib yazid degan деген rivoyat qilgan birinchi adisda bddai qilgan bo'lsa ibn shb bu kish zuber abdullah zube ii hazrati usmon taratni i uab mundoq dedi дa agar Qurandakı bir ayət buğmuğam olsa mən sizlərə bu hədisi söylədə bilməydim. Şunu üçün mən sizlərə bir hədisi söyləyib bir ayətdə mə Peyğəmbər rəzillatı Üs-sülamın mündəq digərlikni anılğan idim. Bir adam təharətni yaxşı qınmaydı. Namaz oxunmaydı təharətinkin. Lakin o qutluqsa, təharətni yaxşılam etli qalsa, o adamın əşo namaz bilan O adam arsızdiki günahlar mağfiret qılınadı, namazı oxuyan qədər dedi. Bunu ulamalar şu namazğa qulaqdan qaqqan, namazı kirgə vaxtdan tətib namaz tükç buğa arsızdiki günahları mağfiret qılındu deyib. Ha mındaq bu qaralğan. Amma o vaxt izu bər dedi. Osman ibn Affanın məqsəd qılan ayət ayət bolsə Sürə Bacərinin 159-cı ayəti. Yəni bir qism kişilər ba biz ularga nazil qilgan dalil isbot oyat hujjatlarni ular yo'shurudi deb alloh subhanahu va taolo haqiqatni yoshi'an kishilarga qarta Xudoning bir tanqidiy so'zi va shu so'zni shu oyatni bu yerda qistirib o'tdi usmonni maqsad qilgani mana shu oyat edi deb bizardi bu hadisda tushungan tarimiz yuqori hadis bilan bog'linish taribo'lsini ammo bir ilm o'rgangan odamniki şu ilminə üzünki imkanəti şəraiti yetkən ahval astıda və şu digən nəşni bilən ahvalosuda yetkizishinin ki bir möhimliyi bir xüsusi məmurlar bunu fərziyə qoyulğan demək bunun möhimliyi də bu yerdə etqər təvətədox bugünkü dərsimiz müşərhisə sallallahu alayhi və səllallahu alayhi və səhbihi əcməin